Azərbaycan Tarif Şurası növbəti iclasını keçirib. İclasda Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin bəzi neft məhsullarının elektrik enerjisi istehsalı müəssisələrinə təbii qazın satışı tariflərinə dair müraciətinə baxılıb və müvafiq tarif tənzimləməsi həyata keçirilib. Belə ki, ayı 95 benzininin pərakəndə satış qiyməti 1 litr üçün 80 qəpik, ayı 92 və ayı 80 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün 70 qəpik, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 60 qəpik səviyyəsində müəyyən edilib. Bəzi neft məhsullarının yeni topdan satış qiymətləri isə təsdiq olunub. Paytaxt Bakıda sürücülük fəaliyyəti ilə məşğul olan şəxslər benzinin pərakəndə satış qiymətinin qalxmasına etirazlarını bildiriblər. Sürücülər hesab edir ki, yanacağın qiymətinin qalxması gedişatlarının da artmasına səbəb olacaq. Vallahi benzin bahalaşması ilə heç kim razılaşmır. Vallahi nə qiymət verilir ona da gedirik. Əlbəttə ki, istər-istəməz qiymətlər qalxacaq. Bakım doludur hələ. Benzin qaldırıblar ki, yanı dolanmayaq da. Elə də eləmədi, neyini Köhnə qiymətlərin gücbalı ilə dolanırdım, inan heç bax ki. Benzin bağlaşmağız biraz daha açılab yaxşı ola. Evimizi yıxdılar, ne demək istəyərdim ki? Benzin çox bağlaşıdı, 10 litrdə 2 manat fərq bu işi. Böyük bir şeydir. Tarif Şurasının qərarına münasibət bildirən iqtisadçı ekspert Quba Dibadoğlu deyib ki, iqtisadçıların büdcə müzakirəsi başlayarkən xeyli əvvəl verdiyi proqnozlar təəssüf gözünü doğrultdu. Proqnozlara görə yalnız bu artımla hökumət büdcəyə ən azı 270 milyon manat əlavə vəsait cəlb etməyi nəzərdə tutur. Hesablamalar göstərir ki, ayı 92 markalı avtomobil benzinini istifadə edən hər sürücü yalnız gündəlik cari məqsədlər üçün idarə etdiyi maşının mühərrikinin gücündən asılı olaraq ayda ən azı orta hesabla 32 manat, ayı 95 benzinini istifadə edənlər isə ən azı 40 manat əlavə vəsait xərcləməli olacaqlar.